Zülmə eğilməyən başı nizədə gəzdirər fələk, əyalını əsir edib, ətavra düzdürər fələk. Orucun sirlərindən biri də ac qalıb acıların halın yaşamaqdır. Bir var bir işi nəzəriyyədə biləsən. Acıların halını bir nəzəriyyədə biləsən ki, Allah bizi acdığından imtihan eləməsin. Acdım, harbə vaxt acdıq belə olub, filan olub. Acdığın, susuzluğun nə olduğunu bir var nəzəriyyədə biləsən, bir var onu yaşayasın. Aclıq və susuzluğu insan yaşayır ki, ac olanın halından xəbərdar olsun və insanda bir mərhəmət hissi yaransın. Bunun sübutu bilirsiniz nədir? Orucluğun sirlərindən birinin də aclığı yaşamağın, acların halını ya, ac adam nə halda olar, sus adam nə halda olar, onu yaşamağın bir növü olmağını hardan bilirsən? Ondan bilirsən ki, oruc tutmamağın ya fidyəsi, səbəbli halda, üzürlü halda oruc tutmamağın fidyəsi və yaxud üzürsüz yerə günah edib orucu sındırmağın kəffarəsi neçə dənə ac adamı doydurmaqdır. Sən bu dərsi belə verməliydin ki, özün ac qalmalıydın, acın halın yaşamalıydın. Əgər bunu eləyə bilməmsənsə, üzürlüsənsə fidyə verirsən bir aca, yox, əgər üzürsüz səbəbə günah eləyib sındırmısansə, neynirsən, kəffarə verirsən, 60 acı doydurursan. Bunu artıq praktiki halda sən başqasına eləyirsən. Bu özü bir sübutdur ki, aclığın nə olduğundan imtihan verməkdir orucluğun sirlərindən.